Salam, hüquq işinin verilişinin növbəti buraxılışında xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda insan hüquqlarının durumu və vətəndaş cəmiyyətinin institutlarının vəziyyətini müzakirə edəcəyik. Verilişimizin qonağı İnsan Hüquqları Klubunun rəhbəri Rəsul Cəfərovdur. Hoş gəlmişsiniz Rəsul bəy. Çox sağ olun dəvətinizə görə. Rəsul bəy, öncə azadlıqda sizi yenidən görmək xoşdur və keçmiş olsun deyirik. Çox sağ olun. Ötən müddət ərzində Azərbaycanda vətəndaş cəmiyyətinin institutlarının durumunda bir xeyli dəyişiklik olmuşdur və təxminən bir il yarım öncə və indiki durumu müqayisə edəndə nələri görürsünüz? Təəssüflər olsun ki, bir il yarım və yaxud da artıq 2 ilə yaxın bir müddət bundan əvvəllə indini müqayisə edəndə kifayət qədər böyük mənfi fərqlər görmək mümkündür. Düzdür, 2 il bundan qabaq da vətəndaş cəmiyyətinin, QT-lərin qeydiyyatı ilə bağlı müəyyən problemləri var idi. Bəzi Maliyyə Nazirliyinə hesabatlarının verilməsi və o müddətlərin azlığı ilə bağlı problemlər var idi. Qanunvericiliyə vaxtaşırı müəyyən mürtəcə dəyişikliklər təklif olunurdu. Amma bununla belə faktiki qeyri-hökumət təşkilatlarının normal fəaliyyət göstərilməsi əsasən mümkün idi. Və bizim özümüzün də təşkilatı, belə deyək, 2 il bundan qabaq Azərbaycanda mövcud vəziyyətə uyğun olaraq fəaliyyət göstərirdi. Amma təəssüflər olsun ki, 2014-cü ilin aprelindən başlayaraq açan ki, qeyri-hökumət təşkilatlarına qarşı cinayət işi açıldı. Həmin dövrdən başlayaraq biz geriləmələr müşahidə etməyə başladıq. Və təəssüflər olsun ki, günü bugün də biz həmin o geriləmələrin kifayət qədər ağır bir vəziyyətdə, yəni yuxarı bir həddə olduğunu görürük və hazırda, yəni şəxsən mənim mövqeyim ondan ibarətdir ki, Azərbaycanda qeyri-hökumət təşkilatlarının fəaliyyətini üçün normal şərait yoxdur. Yəni bura istər təşkilatın, yeni yaradılmış təşkilatın və yaxud da əvvəllər yaradılmış amma qeydiyyatı olmayan təşkilatın qeydiyyatından tutmuş, onun fəaliyyəti üçün vacib olan maliyyə vəsaitlərinin alınmasına qədər çox ciddi problemlər var. Ona görə əlbəttə ki, 2 il buna qədər olan vəziyyəti ağır qiymətləndirirəm. Vətəndaş cəmiyyəti üçün vəziyyətin çox sıxılmış olduğunu hesab edirəm. Mövqeyim bundan ibarətdir. Rəsul bəy, son 15 gün müddətində belə deyək, müxtəlif pozitiv biz informasiyalar alırıq. Bəzi qeyri-hökumət təşkilatlarının bank hesabından həbslər götürülüb, qrantların qeydiyyatından bağlı vədlər var ki, hansısa irəliləyiş olacaq. Bu, ümumən vətəndaş cəmiyyətinin durumunda hiss olunur sizcə? Yəni, hansısa dəyişiklik biz gözləyə bilərik? Mən də düşünürəm ki, müəyyən siqnallar var əslində. Həm mənim, həm Anar Məmmədlinin əf sərəncamı ilə azadlığa çıxması, həm sonradan İntiqam Əliyevin, İntiqam bəyin məhkəmə vasitəsilə azadlığa çıxması özündə bir siqnalları ehtiva edirdi. Yəni, müsbət bir yanaşmaları ehtiva edirdi. Amma bizim həmin dövrdə də, yəni azadlığa çıxdığımızdan dərhal sonra da, indi də mövqeyimiz ondan ibarətdir ki, əgər burada həqiqətən müəyyən müsbət yanaşmalardan söhbət gedirsə, bu yarımçıq qalmamalıdır. Yəni, bizim azadlığa buraxılmağımız hələ o demək deyil ki, bizim fəaliyyətimizə şərait yaradıldı. Yəni, biz faktiki olaraq artıq bir aya yaxındır ki, azadlığa çıxmışıq. Amma qanunvericilikdəki dəyişikliklərə baxanda, mövcud praktikaya baxanda, qrantların qeydiyyatı məsələsinə baxanda, bank hesablarına, həbs məsələsinə baxanda görürük ki, faktiki fəaliyyət göstərmək mümkün deyil. Ona görə ümid edirəm ki, bu gələn siqnallar, siz qeyd etdiyiniz, yəni son 10-15 gündə gələn siqnallar da ümid edirəm ki, yarımçıq xarakter daşımayacaq, imitasiya xarakteri daşımayacaq. Həmin siqnalların arxasınca həqiqətən əməli addımlar olacaq və bu əməli addımlar çətin addımlar deyil, yəni gizli, sirli addımlar deyil. QT-lərin qeydiyyatını aparmaq lazımdır, yəni başlamaq lazımdır qeydiyyatı almağa. Kimin hesablarında həbs qalıbsa, məsələn, bizim hesablarda həbs qalır, yəni məlumat üçün sizə deyim. O hesablardan həbsləri götürülməlidir. Ölkədən çıxışına qadağa qoyulmuş şəxslər qalır yenə
həmin şəxslərdən qadağalar götürülməlidir. Və qanunvericiliyin özündə də mütləq şəkildə, yəni belə deyək, parlament var, istənilən vaxt onlar belə deyək, növbədən kənar da hətta yığışıb müəyyən məsələləri müzakirə edə bilərlər. QT şurasının sədri də özü də millət vəkilidir. Düşünürəm ki, bu da, yəni belə deyək, nə uzun bir vaxt aparan bir şeydir, nə də ki orada başqa bir çətinlik ola bilər. Yetər ki siyasi iradə olsun. Mənim sualınıza cavabım ondan ibarətdir ki, siqnalların arxasınca siyasi iradə gəlməsə və addımlar atılmasa, bu sırf imitasiya xarakterli olacaq, yarımçıq addım olacaq və belə olan halda vətəndaş cəmiyyətinə real dəstəkdən və yaxud onların fəaliyyətinə yaradılmalı olan şəraitin yaradılmasından söhbət gedə bilməz. Rəsul bəy, bu mövcud maneələrin bir çoxunun arxasında qanunvericilik dayanır. Bəli. Çünki sizin qeyd etdiyiniz kimi qanunvericiliyə 2014-cü ildən sonraki dəyişikliklər bu vəziyyətin yaranmasına mümkün şərait yaratdı. Bəli. O dəyişikliklərin aparılması üçün nələr təklif edərsiniz? Hansı məsələlər dəyişməlidir ki, qeydlər işləyə bilsin? Mən həbsdə olan müddətdə həmin dəyişikliklərlə yaxından tanış ola bilirdim. Niyə? Çünki siz bilirsiniz ki, dövlət qəzetləri var, parlamentin öz qəzeti var və cəzaçəkmə müəssisəsində biz həmin qəzetləri alırdıq deyənə kifayət qədər məlumatlıydıq ki, məhz hansı dəyişikliklər olub, hansı deməli, müddəalar qanunvericiliyə əlavə edilib. Mən düşünürəm ki, sıfırdan başlamaq lazımdır. Yəni, sıfır mən onu nəzərə tuturam ki, qeydiyyatların qeydiyyatı məsələsi. Yəni, qeydiyyat Azərbaycanda komissiya təşkilatlarının qeydiyyatı üçün hansı şəraiti varsa, minimum həmin şərait qeyri-komissiya təşkilatları üçün də yaradılmalıdır. Məsələn, 3 gün ərzində indi Vergilər Nazirliyi bir pəncərə sistemi ilə komissiya təşkilatlarının qeydiyyatını apara bilirsə, mən tam əminəm ki, istər texniki baxımdan, istər hüquqi belə deyək, mülahisələr baxımından Ədliyyə Nazirliyi də eyni qaydada qeyri-komissiya təşkilatlarına qeydiyyatını apara bilər. Biz xatırlayırıq ki, həmin bir pəncərə sistemi prezidentin müvafiq fərmanı ilə belə deyək, tətbiq olunmağa başladı. İndi də eyni şey gəlir, tələb olunur. Yəni, bir fərman və fərmanda nəzərdə tutulan məsələlər növbəti 2-3 aydan da ümumi fərmanın icrası və qeydlərin qeydiyyat məsələsi həll olunur. Yəni, niyə görə bu 60 gün və yaxud 70 gün qanunvericiliyə vaxt olmalıdır və ya qeyri-müəyyən qədər imtinalar olmalıdır, hansı ki, nəticədə qeydiyyat məsələsinin illərlə uzanmasına gətirib çıxara bilər? Bu, bizdə suallar yaradır. İlk təklifim odur ki, bu qeydiyyat məsələsi minimum komissiya təşkilatlarına olan səviyyədə olmalıdır. İkinci məsələ, deməli, donorlar və donorlar tərəfindən verilən qrantlarla bağlıdır ki, siz bilirsiniz, hazırda donorların özünün qeydiyyatı məsələsi var ki, yəni o təşkilatlar ümumiyyətlə donor ola bilər, yoxsa yox. Bu özü elə bu cümləni işlədəndə kifayət qədər absurd səslənir, çünki donor təşkilatının donor olub olmamasını həmin təşkilat müəyyən edir. Aydın məsələdir ki, əgər dövlət qurumlarının ciddi narahatçılığı varsa ki, həmin donor təşkilatının məqsədi, məramları, açıq elan etdiyi niyyəti hansısa bir cinayətlə bağlıdırsa və yaxud da milli təhlükəsizliyə bir ciddi təsirləri ola bilərsə, aydın məsələdir ki, həmin təşkilatların münasibətdə müəyyən məhdudlaşdırma ola bilər. Yəni, bu normal bir şeydir, bütün dünyada belə bir şeydir. Amma donor təşkilatlar açıqdırsa, donor təşkilatların iş prinsipləri, fəaliyyəti, məramnaməsi, nizamnaməsi, əsasnaməsi, bütün məlumatları açıqdırsa, verdiyi qrantları gizlətmirsə, məbləğini gizlətmirsə, verdiyi məqsədləri gizlətmirsə, yəni onu xüsusi təftişə ehtiyac yoxdur. Ona görə düşünürəm ki, həmin o müddəa hansı ki, donorun donor olub olmamasını Ədliyyə Nazirliyinə səlahiyyət kimi verir, bu aradan qaldırılmalıdır. Üçüncü təklifimiz də əlbəttə ki, qrantların qeydiyyatı ilə bağlıdır. Məsələn ki, ən azı əvvəlki səviyyəyə qaytarılmalı ki, məlumat xarakterli olmalıdır ki, bəli, hansısa bir qeyri-hökumət təşkilatı, hansısa bir donorla qrant müqaviləsi bağladıqdan sonra həmin qrant müqaviləsini
sırf məlumat xarakteri olaraq ki, bəli, mən tutaq ki, X bir donorla X qrant müqaviləsi bağladım. Onu məlumat kimi Ədliyyə Nazirliyinə verməlidir. Bu da normal praktikadır. Avropada, dünyanın digər yerlərində də bu praktika mövcuddur. Amma verək və bildiriş olmasa heç bir əməliyyat apara bilmərik. Bu həddən artıq vaxt itkisinə gətirib çıxarır. Bildiriş olacaq, olmayacaq məsələsinə gətirib çıxarır. Yəni o icazə xarakterli yanaşma düşünürəm ki, ləğv edilməlidir. Yenə deyirəm, dövlət qurumlarının əlində istənilən vaxt imkan var ki, həmin donoru da öz vasitələrlə yoxlasınlar və görsünlər ki, bunun məramı nədədir və eyni zamanda layihəni həyata keçirən təşkilatında. Yəni, bu təhlükəsizlik məsələləri ilə əks argumentləşdirilə bilməz. Yəni, əsas bu üç təklifim var ki, bunlar ləğv olmalıdır, amma sözsüz ki, belə deyək, yan təkliflər də var. Məsələn, könüllərlə bağlı qanunvericiliyə ciddi dəyişikliklər olub. Yəni, hər bir könüllünün şəxsiyyət vəsiqəsi qeydiyyata alınmalıdır filan. Yəni, nəyə ehtiyac var bu məsələlərə? Və yaxud da ki, iyanələrlə bağlı, yəni 200 manata kimi, 200 manata kimi məsələn, hər bir halda bank olmalıdır, amma məsələn 200 manatdan artıqlar müəyyən, belə deyək, onlarla qeydiyyat proseduru keçməlidir. Yəni, yenə deyirəm, əlavə artıq bir şeylərdir. Əgər hamısı bank hesabındadırsa və sabahları hansısa bir dövlət qurumunun hansısa bir məsələn şübhəsi qalırsa, geçsinlər bank hesablarına baxsınlar, görsünlər kim nəyi, nə zaman, necə göndərib və göndəriləndə necə xərclənib. Yəni, bu çox rahat bir şeydir. Onu müəyyən etmək üçün bu dəyişiklikləri etməyə ehtiyac yoxdur. Ona görə düşünürəm ki, bunlar hamısı ləğv olunur. Rəsul bəy, yeri gəlmişkən, artıq uzun illərdir hüquq müdafiə fəaliyyətindən məşğul olan təşkilatların, belə deyək də, bu işi davam etdirmək istəyində bu bariyerlər hansısa dəyişikliyə səbəb olub, yoxsa yox? Necə görürsün bu mənzərəni? Valla, açıqını son 2 ildə, yəni 2014-cü ildən başlayan o cinayət işi, sonra xüsusən bizim həbslər, düşünürəm ki, müəyyən öz təsirlərini göstərdi. Yenə deyirəm, mənfi təsirlərini göstərdi. Çünki bəzi qeydlər faktiki fəaliyyətlərini dayandırdılar və onların yenidən fəaliyyət göstərib-göstərməməsi sual altındadır. Bir çox şəxslər ölkədən getdi, yəni, belə deyək, özlərində fikirləşdilər ki, məsələn, onlar üçün də müəyyən çətinlər ola bilər və yaxud elə mən şəxsləri tanırım ki, onlar sadəcə düşündü ki, Azərbaycanda işləmək şərait yoxdur deyənə və bu şərait çox yaxın zamanlarda yaranmayacaq deyənə buradan getmək lazımdır. Yəni, adam özünü başqa işdə görə bilmir. Gedir başqa ölkədə bu hüquq müdafiə fəaliyyətini davam etdirir. Var, əlbəttə ki, mənfi təsiri var. Təşkilatların fəaliyyətinə çox ciddi təsir göstərdi. Amma, belə deyək, fəaliyyət göstərməyə davam edən təşkilatlar da qaldı və yaxud davam etmək istəyən və ölkədə olan təşkilatlar da qaldı. Mən bu sıraya elə özümüzü də aid edirəm. Həbsdən çıxan Anar Məmmədlini də, İntiqam müəllimi də aid edirəm. Həbsdə olmayan, amma yəni qeydə fəaliyyətin müəyyən mənada bir müddətini məhdudlaşdırılan təşkilatları var. Onların da işləmək niyyətini, istəyini bu dəqiqə biz müşahidə edirik. Yəni, demək olmaz ki, məsələn, 100%-lik belə bir dəfəli qeydlər tam sıradan çıxarıldı və yaxud da ki, bu vəziyyət onların sıradan çıxarılmasını nəticələndi. Amma sözsüz ki, neqativ nəticələrə də olub. Ümid edirəm ki, həmin o az sayda qalan qeyri-hökumət təşkilatları fəaliyyətlərini genişləndirdikcə və yaxud da onların fəaliyyətində daha geniş imkanlar yaratdıqca digər qeydlər də artıq fəaliyyət göstərməyə başlayacaqlar və ölkəyə xeyir verməyə başlayacaqlar. Hökumətin argumentlərindən biri budur ki, Azərbaycan hökuməti QEYT Şurası və nazirliklər dövlət qurumları vasitəsilə qrantlar verir və bu, beynəlxalq donorların fəaliyyətini əvəz edəcək. Sizcə bu əvəzləmə tam mümkündür? Yəni, fikirləşirəm, bu zəif argumentdir açıqlı. Çünki birincisi, qanunun özündə bu məhdudlaşdırmır ki, sən ancaq, məsələn, dövlət qurumlarının və yaxud dövlət büdcəsindən maliyyələşən qurumlardan qrant almalısan. Yəni, qrant
almaq üçün donorun seçilməsi sərbəst olmalıdır, azad olmalıdır. Bu qanunun bir hissəsində belədir, amma sonradan edilən dəyişikliklərdə əslində o həmin azadlıq məhdudlaşdırılır nəticə itibarilə. Bu da gəlib çıxılıb birləşmək azadlığının məhdudlaşdırılmasına əslində. Yəni fikirləşirəm bu mümkün deyil. Birincisi xarici ölkələrdən və yaxud təşkilatlardan gələn vəsaitlərlə buradakı vəsaitləri eyniləşdirmək yalnız o zaman mümkündür ki, dövlət büdcəsindən çox böyük vəsaitlər ayrılsın. Amma məsələn son 3-4 ili götürək, heç ondan uzağa getməyik. Son 3-4 ildə dövlət büdcəsindən ayrılan vəsaitlərin həcminə baxsaq, ümumi gələn, xaricdən gələn vəsaitlərin heç 10% etmir. Yəni 10%-ə qədər edər ən yaxşı halda. Hələ mən nəzərdə tuturam ümumi ayrılan vəsaiti. İndi ümumi ayrılan vəsaitdə siz bilirsiniz, Azərbaycanda qeydiyyatı olmayan qeydiyyatlar var. Bizim özümüzün qeydiyyatı qeydiyyatı olmayaraq fəaliyyət göstərib. Çünki qanunvericidə bu qadağan deyildi vaxt ilə. Və biz qeydiyyatı olmadıqca dövlət qurumlarına və yaxud qeydiyyat şurasına müraciət edə bilmirik. Yəni bu məsələni də nəzərə alanda ki, qeydiyyatsız qeydiyyatlar da olub və onların da belə deyək, beynəlxalq təşkilatlardan və yaxud xarici donorlardan aldığı qrantlar olub. Onda o həcm bir az da, yəni həcmlər arasında bir az da fərq böyüyür əslində. Əvəz edə bilməz. Yəni sualın cavabı bir mənalı olur ki, əvəz edə bilməz və bizim əks argument ondan ibarətdir ki, ayrılan vəsaitin həcmi həddən artıq aşağıdır. Və həcm həddən artıq çox olsaydı, bəlkə də həmin argument güclü argument kimi səsləndirilə bilərdi. Amma yəni indi bilirsiniz, iqtisadi vəziyyət ilə bağlı məsələlər nə yerdədir, neftin qiymətində ciddi eniş var. Ona görə düşünmürəm ki, yaxın zamanlarda o qeydlərə ayrılan vəsaitin həcmi artırılsın. Yəni ona görə zəif argumentdir. Xarici təşkilatlarla, beynəlxalq donorlarla daha sıx təmasda olan və işləyən qeydlərə hökumətin baxışı həm də ondan ibarət idi ki, bunlar bəzi hallarda, yəni dırnaq üstündə də deyə bilərik, Azərbaycanın mənafelərinə xidmət etmir. Bugün qeydiyyatımız olarsa, sizin təşkilat konkret olaraq, Azərbaycan hökuməti ilə və qeydiyyat şurası və digər milli donorlarla işləmək istəyindədir yoxsa? Biz nəyin ki bunu bugün, məsələn, indi bu elə başa düşülməsin, yenə həbsdən çıxmışam deyənə bunu deyirəm, nəyin ki bugün, biz İnsan Hüquqları Klubu təşkilatını yaradanda 2010-cu ildə. Yəni həmin vaxtdan mənim şəxsən mövqeyim ondan ibarət olub ki, digər iki təsisçilərdən əlavə mənim də mövqeyim ondan ibarət olub ki, müraciət üçün donorun yəni fərqi yoxdur. O anlamda ki, əgər bu bizim görmək istədiyimiz işləri vəsait ayırırsa, o cümlədən də milli, yerli donorlar. Yəni, bizim qeydiyyat məsələmiz həll olunarsa, bizim təşkilatın qeydiyyat məsələsi həyata keçərsə, mən mövqeyim ondan ibarət ki, bəli, mən istər qeydiyyatlərlə bağlı dövlət dəstəyi şurasına da, digər milli donorlara da müraciət etməkdə heç bir problem görmürəm. Çox qısaca da bir də əlavə edeyim. Məsələn, o yanaşmanın özü də əslində qüsurludur, çünki təkcə Azərbaycan qeydiyyatları xarici təşkilatlarla işləmirlər. Dünyanın bütün qeydiyyatları, hətta ABŞ-ın özündə olan və yaxud Avropanın inkişaf etmiş ölkələrində olan qeydiyyatlar, Avropa Birliyi üzv ölkələrində olan qeydiyyatların özləri belə xaricdən təkcə milli donorlarla deyil, xarici donorlarla da işləyirlər. Bizim o qədər partner təşkilatlarımız da Litvadan tutunur, ABŞ-ın nə bilim ən uzaq ştatlarında, tutaq ki, Kaliforniya ştatında təmsil olunan, yerləşən qeydlərə qədər onlar özləri başqa ölkələrdən və yaxud beynəlxalq təşkilatlardan qrant alırlar. Məsələn, Litva təşkilatıdır, NED-dən qrant alır və yaxud da Kaliforniyada təşkilatı BMT-nin fondundan qrant alır. Halbuki hansı ki orada, yəni faktiki bütün dövlətlərdən pul almış kimi olur. Yəni, bu oradan vəsaitin alması, alınması hələ heç nə demək deyil. Ola bilər, bəli, yəni nəzəri cəhətdən o mümkündür ki, düşünmək ki, ola bilər ki, hansısa bir təşkilat mı, hansısa bir qurum mu bu fəaliyyətin arxasında, mən xarici təşkilatlarına nəzər edirəm, öz başqa bir məqsədləri olsun.
Onu biz, siz və yaxud da digər bir başqa qeydə müəyyən edə bilməz. Qeydə layihə verir. O layihə ölkə qanunvericiliyi ilə qadağan edilməyən fəaliyyət növlərindən ibarətdir. Və həmin fəaliyyət növləri üçün vəsait alır. Və o vəsaitin əvəzində də yalnız bu fəaliyyəti görür. Yəni, başqa heç bir şey göstərmir. Əgər bu münasibətdirsə, yəni, hətta qarşı tərəfin hansısa bir niyyəti də varsa, bu artıq qeydənin, yerli qeydənin problemi deyil. Başa düşürüz. Yəni, bu fəaliyyətə görə yerli qeydənin, yerli qeydi sektorundan sıxmağın mənası yoxdur. Sıxmağın mənası, bax, bugünkü vəziyyətə gətirib çıxarır. Başqa heç bir nəticəsi olmur. Və qeydlər axı nə eləyə bilərlər? İndi belə bir müzakirələr gedir və yaxud ki, indi qarşı tərəfdən, hakimiyyət nümayəndələri tərəfindən belə bir mövqe var ki, məsələn, hansısa bir etirazlarmı, inqilablarmı, kütləvi ixtişaşlarmı, hansı ölkədə axı bunlar baş verir? Maydanın nümunə kimi göstərirlər. Maydanın da bir dənə də QHT etiraz aksiyalarında olmayıb. Mən orada QHT-lərin hamısını çox yaxşı tanıyıram. QHT-lərin orada əsas rolu SOS mərkəzi yaratmışdılar. Onlar monitoringlə məşğul idilər ki, bu gələn cəmaatda münasibət necə olacaq, polisin davranışı necə olacaq, həttən artıq güc istifadə olunacaq ya olunmayacaq, onunla məşğul idilər. Və qeydlər o Yanukovic ki, qanun imzaladı və bir sıra deməli müddəalar, mürtəcə müddəalar qəbul elədi qeydlərlə də bağlı o cümlədən. Bir də onunla bağlı rəy verirlər ki, yəni bu həddən artıq mürtəcə bir rəydir və Avropa standartlarından kənar bir qərardır. Və salam, yəni qeydlərin rolu onunla da bitib. Maydanda nə olub, onu biz hamımız çox gözəl bilirik və hamımız bilirik ki, onu kim necə edib, hansı pullar olub, kimin pulları olub. O belə. Rəsul bəy, cəbhədə baş verən son hadisələr zamanı Azərbaycandan xaricdə kifayət qədər dəstək aksiyaları keçirildi və bu aksiyalarda iştirakçıların bir çoxu bayaq biz vurguladığımız ölkədən narazı olub gedən insanlardır. Və bu məsələdə hamı bir araya gələ bildi. QHT-lərin də kifayət qədər potensialı var, hansı ki, yoxlamaya məruz qalır, təzyiqə məruz qalır. Əlbəttə ki. Bu insanlar da öz xaricdə müəyyən bir çevrələri var və iş apara bilərdilər. Bu belə iş aparılırmı tərəfinizdən və bu mövcud maniyələr sizin bu sahədə fəaliyyətinizə hansısa formada təsir göstərir? Əlbəttə ki. Yəni, bizim təşkilatımızın birbaşa profili bu məsələ olmasa da, amma bizim iştirak etdiyimiz tədbirlər olurdu, bizim iştirak etdiyimiz görüşlər olurdu, açıq görüşlər, qapalı görüşlər, yəni açıq tədbirlər, qapalı, bağlı qapılar arxasında olan görüşlər. Və məndə onlarla nümunə var ki, nə zaman ki, QHT-lər olaraq, həm biz, həm bizimlə birgə olan QHT-lər məhz bu məsələdə, yəni Dağlıq Qarabağla bağlı, işğal edilmiş ərazilərlə bağlı məsələdə vahid mövqeydən çıxış eləyiblər. Yəni, belə deyək də, halbuki bəlkə həqiqətən də bizim aramızda bəzi məsələlərə daha fərqli yanaşma nümayiş etdirən ola bilər olsun. Amma həmin müzakirələrdə bu görsənməyib heç vaxt. Məsələn, o nümunələrdən birini isə çəkə bilərəm. Səhv eləmirəmsə 2011-ci ilidir, ya 2012-ci ildir bu Avropa Birliyinin şərq tərəfdaşlıq proqramı var. Siz bilirsiniz, o proqramın da Vətəndaş Cəmiyyəti Forumu var. Həmin forumun illik iclaslarından biri idi. Deməli, Polşanın Poznan şəhərində keçirilirdi. Orada, deməli, qapalı müzakirələrin birində təklif olundu ki, Gürcüstan və Avstriyadan olan QHT-lər tərəfindən təklif olundu ki, işğal edilmiş əraziləri və Dağlıq Qarabağın özünü təmsil edən QHT-ləri bura dəvət edək, yəni foruma. Ki, həmin ərazilər nəzarətsiz ərazilər kimi qalmasın. O da aydın məsələdir ki, yəni bir dövlət olaraq, bir millət olaraq bizim maraqlarımıza ziddir. Yəni, çünki faktiki olaraq oradan gələn QHT-lər qarşı tərəfi təmsil edən QHT-lər olacaqdır. Çünki bizim ora çıxışımız yoxdur. Yəni, avtomatik onlar Azərbaycanlı QHT-lər olmayacaqdır. Yəni, mən orada şəxsən bu məsələyə etiraz edən birinci şəxs olmuşam. Həmin görüşdə də bizim digər həmkarlarımız olub, məsələn, sizin də tanıdığınız Elçin Abdullayev nümunə göstərə bilərəm ki, yanında əyləşmişdi. Eyni zamanda da Azərbaycanın
Polşadakı səfirliyində bir əməkdaşı həmin görüşdə var idi, müşahidəçi statusunda qatılmışdı həmin görüşə. Yəni bu bir nümunədir. Məsələn, İntiqam bəylə bizim 2013-cü ildə Ramil Səfərov artıq azadlığa buraxılmışdı. BMT-də bir tədbirimiz oldu. Orada açıq-aydın bununla bağlı bizə bir sual verdilər. Məsələn, ölkə daxilində ola bilər ki, biz o məsələyə biraz fərqli yanaşaq, amma orada vahid mövqedən çıxış etdik ki, bəli, yəni bu prezidentin əf vermək sərəncamı var və o da onu əf edib, biz o məsələyə yəni başqa prizmadan yanaşa bilmərik. Yəni fikirlər şimdi ki, burada hansısa bir insan hüquqlarının pozulmasından gedir. Yəni həbs olunan şəxs də hüquqları var, yəni, müəyyən cəzasını çəkib və ölkə başçısı onu əf etmək qərarına gəlib. Yəni bu mövqeyini səsləndirdi və bunun kimi onlarla mən sizə nümunələri çəkə bilərəm. 2011-ci ildən, 2012-ci ildən, 2013-cü ildən. Amma fakt ki, o 1 il 8 ayda ki, biz qalmışıq, o forumda nə qədər iclaslar olub, digər iclaslar olub, hansına ki, məsələn, ancaq bizim qeydə gedirdi və yaxud da ki, bizim qeydədən qeyd ilə partner olan qeydlər, hansı ki, indi də məsələn, sıxılmış vəziyyətlərdir, onlar gedirdilər. Fakt ki, orada boşluqlar yaranıb. Artıq orada nə qərarlar qəbul olunur, mövqelər nədən ibarətdir, biz onu bilmirik. Çünki qarşı tərəfin qeydlərində bu problem yoxdur. Ermənistandan olan qeydlərin bizim kimi problemləri yoxdur. Yəni, onlar rahat, sərbəst fəaliyyət göstərə bilirlər və ölkədən çıxmaqla bağlı və yaxud tarzı təmsilçilə bağlı bir ciddi problemləri yoxdur. Ona görə sizlə tamamilə razıyam ki, yəni təəssüflər olsun ki, bu yaradılmış bir şərait belə deyək, hadisələrə mövqeyimizdən asılı olmayaraq milli məsələlərlə bağlı problemlər yaratmış oldu. Aydındır. Rəsul bəy, sizi hüquq müdafiəçisi kimi tanıyırıq və cəmiyyətdə belə məşhur tanınmısınız. Hazırda qeydinizin qeydiyyatı yoxdur və Bəli. Mövcud şərait göz önündədir. Bəli. Fəaliyyətiniz nədən ibarət olacaq qarşıdakı aylarda? Mənim fəaliyyətim, mən hər bir halda düşünürəm ki, hüquq müdafiə fəaliyyəti olacaq. Bununla bağlı bir neçə dəfə öz fikrimi bildirmişəm və düşünürəm ki, mənəvi olaraq özümdə məsuliyyət hiss edirəm ki, həbsdə qalmış siyasi məhbuslarla bağlı hansısa bir işlər mütləq şəkildə görməyi düşünürəm. Yəni, bu, mən niyə görə dedim bu mənəvi məsuliyyət? Yəni, bu məsələyə mən hansısa bir layihə kimi, hansısa bir qrant kimi, hansısa bir kampaniya kimi yanaşmıram. Bu məsələni, yenə deyirəm, yəni, sadəcə entuziazm olsa da belə, onunla da davam etdirməyi düşünürəm ki, sonuncu həbsdə olan şəxsə də hansısa bir məsələsində kömək etmək istiqamətində işlərimi görməyi düşünürəm. İkincisi də əsas hazırki, yəni mərhələ üçün görmək istədiyim iş ondan ibarətdir ki, həmin bax, bu qeydlərlə bağlı vəziyyətin yaxşılaşdırılması. İndi özüm düşünürəm və həmkarlarımla da artıq müəyyən müzakirələrim olub, həbsdən çıxan və yaxud da həbsdə olmayan həmkarlarımla da müzakirəm olub ki, bir kampaniya aparılmalıdır ki, bu dəyişikliklər aradan qalxsın. Onsuz da müəyyən bir kampaniya var, amma yəni, əlavə olaraq qoşula bilərik və yaxud da hansısa bir yeni təşəbbüslərlə, fikirlərlə çıxış edə bilərik ki, yəni ölkədə qeydlər üçün olan bu vəziyyət dəyişdirilsin, yaxşıya doğru dəyişdirilsin, qanunlar dəyişdirilsin və qeydlər fəaliyyət göstərə bilsin. İkincisi olacaqsa, yəni ikincisinə biz nail ola biləcəksə yaxın müddətlər ərzində, ondan sonra bir çox istiqamətlər üzrə fəaliyyət göstərməyi düşünürəm. Məsələn, hüquqi məsələlərlə bağlı bəzi icraiyalarım var, insan haqları ilə bağlı maarifləndirmə işləri ilə bağlı icraiyalarım var. Yəni, icraiyalar çoxdur, amma ilk iki dediyim indiyə olan planlarım. Oldu, təşəkkür edirik verilişimizə qatıldığın üçün. Sağ olun, çox sağ olun. Mən təşəkkür edirəm. Hüquq işinə verilişinin növbəti buraxılışını burada başa çatdırırıq və son hadisələr göstərdi ki, Azərbaycan cəmiyyəti müəyyən məqamlarda vahid şəkildə bir mövqedən çıxış edə bilir və düşünürük ki, mövqeyindən asılı olmayaraq, siyasi baxışlarından asılı olmayaraq hər birimiz bu dövlətin güclənməsini istəyirik. Ona görə gəlin elə bir şəraitin olmasına çalışaq ki, dövlətimiz güclü olsun. Dövlətimiz güclü olması həm də vətəndaşların gücündən asılıdır. Sağ olun, növbəti verilişlərdə görüşənədək.